Dedim ama, dedim Ayca, dedim ama sen bir şart haber deyim, dedim yoksa girmesen, dedim ama kabul oldum ben. Çok hasretini çektim Ramik'in. Öyle bir işinden, ailesinin problemi, özünün problemi aramızda onu çok incittiler. Ne bileyim, onun orada otağı vardı, onu yandı, çok eziyetler çektim yani bana. Hər kəs, məsəl üçün, qıraqdan deyirdi ki, yoldaşın zabitdir, məsəl üçün, işi çətindir, səhər gedir, axşam gəlir, 23 gün ilə ola bildi də. O, ağa ilə bu dünyaya gələn ildən, o hər ağanın yüzünə baxıb ağanın öpəndə deyirdi ki, ağa zaman gələcək, mənim kimi zabit olacaq. Atam o qədər yaxşı insan idi, şey. Hər zaman əsəbləşdirəndə mən sevərdim. Çünki atam o qədər yaxşı insan idi. Dilerim Allah'tan atamın yeri cennetli olay. Atamı o kadar korurdum ki. Bir atamı küsende atam bana yalvarardı ki beni bağışlayardım. Çok sağ ol kızım. Allah sizden razı olsun. Şahidimizin uşaqlık hatıraları hakkında. Ramiqin hakkında ne diye bilmərəm. Çok şey diyebilirim Ramiqin hakkında. Ramiq balacalıq vaxtından da eləb ki, körpə vaxtından. Birinci sınıfə hazırlaşanda da, birinci sınıfə gedəndə də, ilk dəfə birinci sınıfə gedəndə çox arzulayırdı qara paltarı, kostümü giyib babiska vırmağı. Elə bir getdi, o ilə gedən uşaqların ataları gəldi mənə, dedi ki, güya sən bir söz deyək, Ramiq qabağda otmuşdu, əlin də elə qəşək sakit əlinin üstünə qoyub müəllimin dinləyirdi ki, nə olardı, gözdə gecək o uşağa, o uşağa bir, dedim Allah oy verin mənə, heç nə olmaz. Uşaqlıq adresi çox nadir, çox. Sənə deyirəm ki, o gün olmurdu ki, Ramiqin nadirliyinə görə mənim üstümə adam gəlməsin. O formada bir uşaq, oğlan idi da, oğlan uşaq. Gözümün ilki idi deyimlə, ona heç bir şey eləyə bilmirdi. Gəl özü mərd, qürurdu. Batısı ilə ərsə gedərdi, dərsdən gələrdi. Bir adamın ixtiyarı nə idi ki, onun yanında batısına mayna dur desinlər. Qardaşım da birinci sınıfə gedəndə elə bir ki, elə axtarıydı da bu Naxçıvanskaya girdi. 8 sınıfı qutardı, arzuları o idi. Deyirdim ama birinci Naxçıvanskaya bu məktəbdə mən girəcəm. Elə də elədi. Əmsoğlu ilə elə bir ispor eləyirdilər də. Bunlar həmişə biri-birinə çox belə yanıq verdi deyim da, belə bir işləri vardı onların. Deyirdi, mən girəcəm, o deyirdi, mən girəcəm. O getdi, dedi, mama, birdən də işdi, girməsəm, mən nə deyərsəm? Dedim, inşallah ki, arzuya çatarsan, inşallah. Getdi, bir də gördüm, zəng gəldi. Dedim, mama, dedim, Ayca, dedim, mama, sənə bir şat xəbər deyim, dedim, yoxsa girmirsən? Dedim ama kabul oldum ben. Onu bil ki, onun da sevincimin həddi hududu yok idi. Çok istiyordum. Çünkü ben o kendi bir yad, ben Sabravatlı kızıyam. Onlar Şamaxılı. Elə bir ki, garib kızıydım da ben. Gözümü ona tikmişdim. Ki istemirdim əskik olsun, istemirdim kimlənsə aciz olsun. Geldi eve, buna yığıncaq elədik. Yığıncaq elədik.
Yüngülçü bu məktəbə qəbul olduğuna görə. O günü bir küləyəsə, elə bir bəyən balamın elə o gündən talihində nəsə bir çatışmamazlığımı deyim, bir əskikliyimi deyim, o gündən bildirmişdi özü. Gəldi külək oldu, aşıq gətirmək istədik. Külək o qədər güclü oldu. Palatqanı tamam dağıtdı. Aşığı qaytardılar təbii ki, da biləcək birimdə. Ondan sonra yola saldıq Naxçıvanskini qutardı. Akademiyanı oxudu. Axırıncı kursunda xəbər gəldi ki, mama, bir qız istəyirəm. Dedim, necə bir qız da məktəbi qutar. Ondan sonra ancaq özün çox həvəsi vardı, belə ki, geçsin. Prosta deyirdim, mama, evlənirəm, oraya gedirəm, qorxulıdır. Ancaq yenə evlənmək istəyirəm. Kimdir, nəçədir, dedi. Astaradan belə bir qızı istəyirəm. İstəyirəm, elçi gedəsin. Biz danışdıq, sözləşdik, getdik. Nə yaxşı ki, gəlinim könümdə. Nə yaxşı ki. Balam onu almaqda, balasının böyüməyində, balasının bu cür tərbiyəli olmağında, ağanın bu cür qanacaqlı böyüməyində gəlinimin çox böyük əziyyəti var. Mən çox təşəkkür eləyirəm. Oğlumdan da qat-qat çox gəlinimə təşəkkür eləyirəm. Ki elə bir ağıllı, tərbiyəli bala böyük etdiyinə görə. Mənim oğlum da gəlinimlə qürur duyurdu. Necə gəlinim oğlumla qürur duyursa. Elə də oğlum gəlinimlə qürur duyurdu ki, beş yoldaşın içini aparanda oğlun utandırmır ona. Ondan utanmır. Maalesef ki, aramızda da oğlumla 6 il gec görüşdük oğlumla mən. Çox həsrətini çəkdim Ramiqi. Elə bir işindən, ailəsinin problemi, özünün problemi aramızda onu çox incitdilər. Nə bilim, onun otağı vardı, onu yandı. Çox əziyyətlər çəkdim mən balam. Bu əziyyətinin qabağında indi 23 gün idi. Mənim oğlum ailəsinə yaxın olmuşdu, ailəsi yanında idi. İsti çörəyin nə olduğunu bilirdi, isti xörəyin nə olduğunu bilirdi. İndi ailəsinə qovuşmuşdu, indi ailənin nə olduğunu hiss eləyirdi. Nə bilim, qurban olum Allaha, oğlum əziyyətlə qazandığı sürünə-sürünə elə bir ki, o çörəyə əlin uzadıb çatdığı yerdə neyliyim ki, oğlum bu müharibədə şəhid oldu. Allah cəmi şəhidlərimizə yerin cənnət eləsin, məkanları cənnət olsun. Onların qarşısında biz analar, onlar bizi çiynində aparmalı idi. Neyniyək ki, həyatın qanunu, həyatın əziyyəti, keçmə-keçdi əziyyət bizi bu günü də görməyə. Yaşamıram, ancaq bir könül körpədir, ağa körpədir, bir ağa ilə könülün. Bizə deməyim, atasının ağanı, anasına əmanət elədiyinə görə istəyirəm könülün arxasında yüngül də olsa bir durum ki, özün toxtada bilsin. Ancaq özünə gəlmir könül, toxtamır. Allahdan ona səbir diləyirəm. Allahdan ona dözüm diləyirəm. Mənim gəlinim güclüdür, güclü olmalıdır da balasına görə. Ki o böyüksün, atasının adına layiqli bir evlad olsun. Çox sağ olun. Allah sizə razı olsun. Nə qədər qurulduqsa azdır şəhid. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun qızım. Cənnət olsun şəhidimizin, Allah şəhid versin. Bir neçə suallar verəcəm sizə. İkinci bilmək istəyirəm, yoldaşınızla aranızda olmayan sifər.
Mən yoldaşımdan nə qədər danışsam, inanın ki, nə qədər danışsam illərlə mi, aylarla mı, günlərlə mi, yenə bitməz. O qədər gözəl həyat yoldaşı, o qədər gözəl insan, insan kimi insan yəni. O qədər gözəl həyat yoldaşı, qayğıkeş həyat yoldaşı, qayğıkeş ata. İnanın, oturub durub deyirəm, görəsən mən Allah yolunda nə etdim ki, Allah məni Rami kimi bir insanla bu həyatda rastlaşdırdı və elə bir şəxsiyyətin həyat yoldaşı oldu. Heç, hərbiçilər, onların işi o qədər çətin olur ki, mən bunu hər dəfə vurğulayıram. Ki, hər kəs, məsəl üçün, qıraqdan deyirdi ki, yoldaşın zabitdir, məsəl üçün, işi çətindir, səhər gedir, axşam gəlir, heç 23 gün elə ola bildi də, yoldaşın məzuniyyətdən məzuniyyətə gələ bilirdi, öndə xidmət etdiyinə görə. İnanın, yoldaşım nə telefonda danışanda mənə heç bir zaman bildirməyib. Nə də evə gəldiyi zaman bütün deyirdi, qapını ki, üzümə deyirdi, siz açırsınız. Bütün deyirdi, ağırlığım, çətinliyim, yorğunluğum, hamısı deyirdi, qapı arxasında qalır. Və qapını açıb evə girəndə tam gözəl bir təbəssüm üzünə belə yamsıyırdı. Nə əsəbləşmirdi, nə qaşqa bağlı olmurdu, nə uşağına bir... Məsəl üçün, mən ona deyirdim ki, məsələn, bəzən ağa incidəndə deyirdim, axı ağa incidirdi, sən bircə dəfə ona əsəbləş. Deyirdim, mən qıymaram axı ağaya əsəbləşməyə. Yəni, heç bir zaman mən Ramiqin hələ əsəbi olmağını eşitməmişəm, görməmişəm. Orada da, məsəl üçün, işdə bəzən söndürərdi telefonu, bir problem də olanda, səsindən hiss ediyəndə deyirdi, heç bir problem yoxdur. Yəni, Ramiq işini evə yamsıtmayan bir insan olub. Özünün bəli olub. Məsəl üçün, evə də gələndə, keyifsiz oturanda, yenə danışardı, gülərdi, edərdi, amma bəzən keyifsiz olanda hiss eləyərdim Ramiqdən, deyərdim, nəsə olub işindən. İnanın, yenə yamsıtmazdı. İlə ucundan, bucağında, məsəl üçün, bir kəlmə deyərdi ki, bugünlük məni biraz idarə edin. Yəni, əsəbləşim, qışqırım, səsinin tonunu qalsın. Mən hələ bir həyat yoldaşı kimi Ramiqin səsinin tonunun qalxmağını görməmişdim. İnanın, hər gün, hər saniyə deyirəm, elə bir insan yenidən həyata gələ bilərmi? Ağa bəzən mənə deyir ki, mən atama oxşayacam böyüyəndə. İnanın, çox istərdim. Düzdür, ağanın bütün xarakteri, hərəkəti, hər şey bənzərliyi elə bir ki, 100% atasıdır. Amma həqiqətən, çox istərdim ağa atasını oxşasın. İnşallah, çox şeydir. İnşallah, bəli. O ağa ilə bir dünyaya gələn ildən o hər ağanın üzünə baxıb ağanı öpəndə deyirdi ki, ağa zaman gələcək mənim kimi zabit olacaq. Bunu təkrar-təkrar deyirdi. Mən deyirdim, yox, niyə ağa zabit olsun? Ağa zabit olsa o da ailəsinin uşağını görməyəcək. Mən istəmirəm, istəyirəm uşağım görsün ailəsinin uşağı. Mənə deyirdi, yox, mən hər gün də yanınızda olsam. Mən, yəni indi işdəyim deyirdi, 8 aydan bir gəldi olurdu, 5 aydan bir, 3 aydan bir gəldi olurdu. İnanın ki, o arada olan o məsafəni 8 aylıq, 9 aylıq, 5 aylıq, onu 10 gündə mən sizə deyirəm ki, onu tam çatdıra bilirdi. Yəni o yoxluğu, hər bir şey o qədər tam doldururdu ki yerini. Yəni o gedəndən sonra bir 5 ay onu düşünüb yerini doldura bilirdim yəni. Çox acılıdır, çox ağrılıdır, çox inanın ki, bəzən deyirəm ki, mən bugünə qədər yaxşı qalmışam, yəni ağlım getməyib, mən yaxşı qalmışam. Çünki mən onsuz bir saniyə deyirdim ki, mən sənsiz nəfəs ala bilmərəm, o da həmçinin. Amma düşünəndə ki, yoldaşım şəhiddir, həqiqətən o qədər qürur duyuram. Yəni bunu söz xatirinə deyə bilməz heç bir qadın bu qədər acılı halında, yəni söz xatirinə deyilən söz deyil. O qədər yoldaşımla qürur duyuram. Və şəhid xanımıyam. Özümə də baxıb deyəndə ki, mən şəhid Mikaylov Ramiqin həyat yoldaşıyam. İnanın, bu həyatda bəlkə də mənim ən böyük mükafatım bu ola bilər. Ramiq bir ömür məndən qalsaydı, yenə. Məsəl üçün, indi də kimsə mən dul deyəndə, ya dul, başsız qaldım, dul deyəndə mən əsəbləşirəm ona görə ki, mən evliyəm, həyat yoldaşım yanımdadır, ruhən. Çünki bizdə məsafə hər zaman olub, amma cismən yanımda olub.
İndi də elə. Yoldaşım yanımdadır. Mən evli bir xanımım. Uşağımın atası var və ruhən bizim yanımızdadır. Hiss edirəm. İnanın ki, elə bir şey olur. Deyirəm ki, görürsən Ramik bunu görürmü? Və gecə ilə yuxuya gəlir. Gördüm ki, məzarı başında ağlayıram. Mən baxıb ağlayıram. Mənə deyirsən, burada niyə ağlayırsan? Mən buyam deyir. O mən deyiləm axı. Mən buyam. Mənə heç nə olmayıb. Hər gün də. Mütəvadi hər gün yuxuma gəlir yoldaşım. Bir çətinliyim olanda elə bir şeylə deyir, elə bir şeylə çatdırır ki, mən o çətinlikdən çıxıram. Balam ondan çox qürur duyur, mən ondan çox qürur duyuram. Bütün hər kəs Ramiklə qürurdur. Amma bircə özüm özümə sualım budur. Deyirəm, Ramik kimi bir insan yenidən yer üzünə gələrmi görəsən? Yenidən olarmı? Ramik kimi bir insan varmı görəsən yer üzündə? İşini sevən, inanın mən bircə dəfə Ramikə özüm deməmişdim ki, telefonumu məsəl üçün zəngə qoy ki, səhərlər durub işə getmək. Özü qoyurdu, anında 5 dəqiqə əvvəldən uyanıb özünü işə çatdırırdı, yəni məsuliyyəti ilə. Bu sentyabr ayında da ona məzuniyyət vermişdilər, 3 günlük də icazə. Onun bir günü biz uzaqdaydıq, elə bir uşağımla gəldim Türkiyədən, bizi qarşıladı, həmən gün qaldı. O qədər belə həyəcanlı idi ki, işinə tələsirdi. Dedim ki, Ramik, sən 3 günlük qalacaqsan da yəqin evdə. Gülümsədi, dedi, yəqin məni sən bu 2 gün idarə edəcəksən də, çünki işlərimiz həqiqətən bu aralar çox çətindir. Hər nə qədər 6 ay 10 gün idi, biz ondan uzaq idi. Hər nə qədər o 6 ayın həsrəti də olsa, Ramikin işdən, içindən necə bir işini tələsdiyini mən görürdüm. Yəni, o evdə qalsa o qədər rahat olmazdı. Ramik durub getdi işə. İşdən də gələndə saat 12-də də gəldi olurdu. Görürdüm ki, uşaq onu incidirdi. Ay, gə futbol oynayaq, o olsun, bu olsun. Mən axırda özümə əsəbləşirdim ki, Ramik bəsdi da. Bircə dəfə əsəbləş uşağı denən ki, yorğunam. Heç bir zaman o uşağı əsəbləşməyib. Ona görə bugünkü gündə də uşağım oturub durub deyəndə ki, sən deyir, atam kimi ola bilmirsən. Atam mənə əsəbləşmirdi, atam mənim hər istədiyimi oynayırdı. Ramik tam fərqli bir insan idi. Onu tək mən demirəm. Bəli, bunu hər kəs deyir ki, Ramik bir dənə idi, gəldi və getdi. Amma şərəfi ilə bilirəm ki, elə böyük bir zirvəyə Ramik ucaldı. Qurur duyuram. Hər Ramik deyəndə inanın ki, içimdən o qədər böyük bir sevinç gəlir ki, mən onu dindən ifadə edə bilmirəm. Ki, çox qısa yaşadıq, amma həqiqətən mənalı həyat yaşadıq. Ramik mənə bir ömür boyu sevgisi, o qədər böyük sevgi verdi ki, mən 50 ildə bundan sonra yaşasam, 30 ildə, 1 ildə, yəni o illəri hamısını tamamladı, özü olmasa da sevgisi ilə tamamladı. Bəli, xeyr, mənim üçün mən onu tanıdığım ilk gündən, o mənə bir söz dedi ki, öncə vətən, sonra ailə. Və nişanlananda da mənə qayıdıb dedi ki, o qədər həyatımda qalacaqsan, o qədər həyatımda qalacam, bir mərmi məni səndən ala bilər. O sözün dərinliyini bilmirdim, düşünə bilmirdim ki, belə bir hadisə ilə mən üzləşə bilərəm. Və həmən dediyi söz gəldi, çıxdı və 22-si bizi yola salanda da mənə dedi, dedi, o mənim işində məsəl üçün belə olacaq, elə olacaq, ayrı qalacaq. O mənə belə şeylər demirdi, o qədər belə yüksək şeylə danışırdı ki, o mənə hiss etdirmək istəmirdi işin çətinliyini. Onda da mən ona dedim. Dedi, mənə heç zəd olmayacaq, mən sənə geri dönəcəm. Amma o qədər şərəflidir. O qədər şərəflidir ki, hər adama nəsib olmur, şəhiddir. Gülümsəyə də bir gün əvvəl də mənə qayıdıb dedi ki, hər qadın da şəhid qadını ola bilmir. Həqiqətən də elədir. Hər qadın şəhid qadını ola bilmir. Bəli, çox qürur, o qədər böyük qürur hissidir ki, kimsə deyəndə şəhid Mikayılovun. Mən bugünkü gündə məsəl üçün özüm üçün yaşamıram. Desəm ki, övladım üçün yalan olar. Mən övladım üçün də yaşamıram. Mən tək Ramikin adı üçün yaşayıram ki, elə bir ad üstümdə var məni. Çünki əvvəl Mikayılova könül deyilirdisə, indi deyilir şəhid Mikayılov Ramikin həyat yoldaşı. Bu adın böyüklüyünə o qədər böyükdür ki, adına qurban olun, nə bilim. Bəs sizə ən son zəngdə, ən son zəngdə bir gün əvvəl mənlə danışanda gözəl danışdı, uşağı ilə danışdı, o qədər İstəklərini uşaqdan soruşdu, gələcəm, ağanın adını heç demirdi, atam deyirdi ona. Atam ata gələcək, sənin yanına gətirəcək və uşaq həqiqətən ondan ötürü çox xoşu darıxmağa başlamış, 8 gün idi, uzaq idi. Dedi, mən gələcəm, atam, səni ata yanına gətirəcək, ananı incitmə, yaxşımı? Ağa biraz ağladı, biraz sızladı, razılaşdı. Mənlə də gözəl danışdı, sizi yanıma gətirəcəm. 25-i toy günümüzdür, həm doğum günümdür. 27-si də bizim il dönümümüzdür, oğlan toy olur. 27-si də elə qəşən danışdı, təbrik elədi.
29-u gözəl danışdı. 30-u səhər saat 11-də mənimlə danışdı. Necə sən dedim oradan səs göy gəlir. İnanın o telefonda əlini belə telefona sıxırdı ki, elə heç bir səsi mən eşitməyim. Mən də deyirdim ki, çox rahatdır. Kimsə də onu soruşanda deyirdim ki, yaxşıdır hər şey. Ramqin yanında heç nə yoxdur, orada hər şey yaxşıdır. Günorta 2-yə işləmişdi, mənlə danışdı. Ondan sonra bir kəlmə mənə, 2-yə işləmiş mənə bir kəlmədir, salamatçılıqdır. Və ondan sonra Ramqin zəng çatmadı. Bibisi oğlu gəldi bir zabit yoldaşı ilə. İnanın ki, əlimdə olsaydı, mən ümumiyyətlə sentyabr ayını silərdim təqvimdən. Hələ o 30-u istəməzdim yenidən. Bu sentyabrı mən 30-u yaşamaq istəməzdim. Bibisi oğlu gəldi. Telefon əlimdə idi, elə ondan xəbər almaq üçün zəng vururdum bir-bir ki, ondan xəbər ala bilim. Qəfil anamın qışqırıq səsini eşitdim və həyata düşəndə gördüm ki, dünyam qaralmış. Ama atan hakkında ünlü olarak danışmadan sonra sen sağlam mıydın? Yaxşı. Atam o kadar yaxşı insan idi ki. Her zaman əsəbləşdirəndə mən sevərdim. Çünkü atam o kadar yaxşı insan idi. Dilerim Allah'tan atamın yeri cennetli olay. Olar. Atamdan o kadar qürur duyuram ki. Bir atamı küsəndə atam mənə yalvarardı ki, məni bağışlayardım. Atam yəni o qədər yaxşı insan idi ki, bunu heç kimsə bilmir. Atam qədər yaxşı heç kimsə mənə eləməyib. Atam bir gün heç mənə aha deməzdi. Hellə deyərdi, atam! İşdən gələndə yorğun arıqın da olsa mənə oynayardı. Çünki atam yaxşı insan idi axı. Yəni Allah o qədər yaxşı qəlb qoymuşdu ki atamın qəlbinə. Atam bir ömür pislik eləməyibdir. Haçan istədiyim zaman mən üçün oyuncaq alıb, hər şey mən üçün alıb. Onun bir dənə oyuncağı var idi, onu yadigar mən saxlamışam, robot olardı. Atam yani o kadar yaxşı insandı ki, heç kimsə atacı qədər yaxşı olmaz. Çünki mənim atam çox yaxşıdır. Bir ömür də olsa mən atamdan fəxr eləyəcəm. Amma biraz atadan incimişəm. Çünki mənim körpə xalımda niyə getdi? Axı böyüsəydim gedərdi də. Atam o kadar yaxşı eləyib ki mənə. Bunu bir ömür saysam bitməz. Say bitməz. Mənim atam çox yaxşı insan idi axı. Atam çox yaxşı insan idi ki, çünki o cənnətə getmək istəyirdi. Hər kəs atadan fəxr edirdi. Hər kəs. Atamın işinə bir gün mən getmişdim. Atam orada nə istədi eləyib. Atam bir gün mən öz işi yerinə aparmışdı. İş yerində mən getmişdim. Sonra ata özü üçün yazı yazırdı. Orada bir dənə çünüyə baxdı. Sonra atamın dostuyla, dostun adı Ramil. Ramillə getdim düz bir yerə. Orada başqa əskərlərlə salamlaşdım. Və Ramil də öncə salamlaşdı. Sonra gəldim. Sonra büyücü oradan getdi. Ata mənə avtomat göstərdi. Yəni, və avtomatı icazə vermədi onu vurun. O qədər dedim işin sahibinə, mən dinləməli ki, deyə yox, vursan da bina partlayar. Yəni, onlar sarqılar axı, ata görməsin erməni, çünki mənə gəzdirirdi ata. Və atadan yenə güllə görsətdi ata, sonra işdən getdi düz evə. Sonra evdən də Ramil bizi çağırmışdı, gəl yeyib için. Və yenə getdi, Ramil bir gün öz maşını bizə vermişdi.
Ramil'in maşıyla yine gitti. Düz yiye bitmeye. Orada ne çarpa kaldım. Orada biraz önce çok saat oldu. Sonra kaldım. Yine eve gittim.